Ermənistan Silahlı Qüvvələrinin bölmələri noyabrın 13-cü gün orta saatlarından başlayaraq Basar-Keçər rayonunun Yuxarı Şorca yaşayış məntəqəsində yerləşən mövqelərindən Kəlbəcər rayonunun Zəylik yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərinə müxtəlif çaplı atıcı silahlardan, snayper tüfəngi və qumbar atanlardan da istifadə etməklə atəşə tutub. Müdafiə Nazirliyindən Yeni Avazkama verilən məlumata görə Azərbaycan ordusunun bölmələri qarşı tərəfin təxribatının qarşısını almaq üçün adekvat tədbirlər görür. Hazırda bu istiqamətdə atışma davam edir. Bəstəkar müğənni Pərviz Mahmudovun səhhətində problem yaranıb. Bu barədə olaya onun ailə üzvləri məlumat verib. Qeyd edək ki, 38 yaşlı bəstəkar Aygün Kazımova, Röya Ayxan, Brilliant Dadaşova, Sevda Yahyayeva kimi sənətçilərə mahnılar bəstələyib. Evdə 2 övladı var.